alet təhsili mütləqdir. Sadəcə belge verir. Alet təhsili bir gəncin müəyyən bir çevresi olur, müəyyən biliklərə yerlenir. Benim için yeterli sebep değil. Alet təhsili müsbət yanlarını saymaktan bitirmək olur. Bir çox iş insanı hiç üniversite okumamış. Bəzən reklamlarda gördüyümüz danışıqlara çok inanırıq. Yani, Ali Baba'nın kurucusu. Kaç üniversite kabul edilmedi. Ama bugün dünyanın en büyük zenginlerden bir tanesi. Ben deyirdim ki, en azı 70-80 faiz rol oynayır. Diplomam nerede bana lazım oluyor? Bir oturum alırken veya bir vize alırken veya bir belge düzenlerken. Sözsüz ki onun aldığı təsir, qazandığı diplom sadece kağız parçasındandır. Bu tam bolsuz bu sözləri siz deyirsiniz, qəbul olun. Baş şeydi, insan nədir yaradılmış? Əladd olduğundan daha yaxşı olacaq. Məncə bu absürtdür. Hər şey yoxdur insanların paralel olacaq. İş həyatında uğur qazanmaqdan ötürü nə lazımdır? Bunun üçün ali təhsil mütləqdimi, yoxsa şans, təcrübə əsasdır? Bəzilərinin düşüncəsinə görə, təhsil şərtdir. Ali məktəbi bitirməyən şəxslər iş həyatında uğursuz olurlar. Amma müvəffəqiyyətə gedən yolun universitetdən keçmədiyini deyənlər də var. Harvard Universitetində oxuyan Bill Gates şirkətini qura bilmək üçün təhsilini yarımçıq qoyur. Bundan sonra dünyaca məşhur olan Microsoftu yaradır. Hər şeyi öyrəndim, amma heç vaxt üstün olmadım. Bu gün dünyanın ən yaxşı universitetlərinin seçilən məzunları mənim işçilərimdir. Bill Gates Məşhur iş insanları arasında Bill Gates kimi təhsilli yarım qoyanlar, ümumiyyətlə təhsil almayanlar, universitetdən qovlananlar da az deyil. Larry Ellison, Jack Dorsey, Michael Dell siyahını uzatmaqla olar. Bu dəfə tərz baxışda mütəxəssislərin fikirlərinin toqquşmasına səbəb uğurda ali təhsilin roludur. Quran Üzbahcici, biznesmen 34 ildir ticarətlə məşğuldur. Bir çox tanınmış brendin qurucusudur. Onun fikrincə, iş həyatında uğur qazanmaq üçün ali təhsildən daha çox təcrübə lazımdır. Ümumi həyatı bizə birə bazı bilgiləri edinməmizdə əhəmiyyətli bir etkəndir. Amma iş insanı olmamızla bağlı konu mütləq praktik həyatdır. Praktik həyat mütləq və mütləq öyrənilməli bir etkəndir. Turan bəyin dediklərinə əks arqument səsləndirən tərəf isə Adil Vəliyevdir. Oxuduğu ixtisas üzrə çalışmaya bilər, amma oxuduğu ixtisas ona mütləq ki nələri öyrədibdi. Adil Vəliyev karyera üzrə mütəxəssis, 10 ildən çoxdur bu sahə üzrə çalışır. Düşünür ki, insanın özünü sübut etməsi üçün ali təhsil mütləqdir. Bir işin insanın işə başlaması üçün sadə ünivərsitet kriteri mənim üçün yetərli səbəb deyil. ailə təhsilinin önəmi bir insanın həyatında mən deyərdim ki, ən azı 70-80 faiz rol oynayır və bu dəyişiklik insanda müsbət məqam kimi hər zaman da xatirəsində qalır. Ya mən 80-ə 20 baxıram. Yəni ünivərsite hayatındakı aldığımız eğitimi 20 baxıram. Hayattaki təcrübələri və operasyonus 80 baxıram. Tərs deyil ha. 20'ye 80. Böyle bir fikir formalaşır ki, diplom lazım değil, diploma ihtiyacı yoktu Yani insan bilgi ve bacarıqlarını istifadə eləsə daha yaxşı bir işdə işle işləyə bilər, kariyerasını daha yaxşı qura bilər. Bilirsiniz, biz bəzən reklamlarda gördüyümüz danışıqlara çox inanırıq. Mesela ben kendimden örnek vereyim. İki üniversite bitirdim. Önce 19 Mayıs Üniversitesi fizikte eğitim aldım. Son sınıfa geldiğim zaman Düşündüm ve dedim ki tamam 4 yıl okudum. Şu anda başarılı bir öğrenciyim. Son sınıfa geçtim. Ama ben Yıldız Teknik Üniversitesi elektrik elektronik kazandım. Ben fizik öğretmeni olmak istemiyorum. Ve ondan sonra işte üniversite hayatım Yıldız Teknik Üniversitesi elektrik elektronik başladı. Mühendislik yaptım mı yapmadım. İstanbul'da derya deniz bir yapı. Dedim ki burası ticaret şehri. Ben ticarete atılmam lazım. ticarətə atıldım. Yəni normaldə 2 ildə bitirəcəyim Yıldız Teknik Universitesi və mühəndis olacam yapı 10 il sürdü. Universitet mənim ikinci öncəliyim oldu və ticarətə atıldım. Ona görə də ali təhsil almamışdan öncə mütləq şəkildə abituriyentlərimiz və tələbələrimiz diqqət etsinlər ki, mən hansı ixtisası oxusam, hansı ixtisası bitirsəm gələcək karyeramda öz istədiyim şəkildə inkişaf edib və öz karyeramı daha təməllik şəkildə qura bilərəm. Ya əslində oxumaq və eğitim almaq çox-çox vacib. Çox Amma işin yapılması ilə bağlı ana birinci etken deyil. Ali təhsilli bir gəncin e, hər halda həm müəyyən bir çevrəsi olur, müəyyən biliklərə yiyələnir, müəyyən əlaqələri olur və ona universitetlə öyrədilən məlumatlar onun gələcək həyatında tətbiq etməsi üçün hem praktiki hem nezeri cehetten mütlaktır. Sadece belge veriyor. Bana üniversite bir diploma veriyor. Ben 30 yıldır çalışıyorum. Diplomam nerede bana lazım oluyor? Bir oturum alırken veya bir vize alırken veya bir belge düzenlerken. Yani <laughs> üniversite aslında bir basamaktır ama tamamen hayatımızın her şeyi demek değildir. əgər iqtisad seçimi ilə çor körköranə bir abituriyent edərsə, sözsüz ki onun aldığı təhsil, qazandığı diplom sadəcə kağız parçasından ibarət olar. Universiteti bitirən hər insan mükəmməl bir iş insanı olmayabiliyor. Eyni zamanda hiç universitetə bitirməmiş və çox iyi iş sahibi olmuş, olmuş olan insanlar da var. İqtisad seçimi və karyera sahəsində işləyirəm və ee hazırda gördüyüm müşahidələrə görə bildirmək istəyirəm ki, məsələn, şirkət sahibləri gəlir, nə qədər desələr də ki, biz ee namizədin bacarıqlarına görə şəqəb qəbul edirik, ancaq müəyyən bir məqamda görürük ki, onlardan diplom tələb olunur və ee müəyyən bir vəzifəyə gəlmək üçün bu diplom da mütləqdir. Mən ee işə aldığım və iş görüşmələri yaptığım insanların ee təyinə baxıram. Amma Benim karar vermemde ölçü o değil. Ben bakıyorum diyorum ki gerçekten üniversite hayatı var mı? Üniversite hayatına hangi etkenlerden geçmiş? Kaç yıllık bir üniversite hayatı yapmış? Üniversite hayatını evinin olduğu bir bölgede mi yapmış? Yabancı bir şehirde mi yapmış? Üniversite hayatı ona ne kazandırmış? Bunu irdeliyorum. Ama esas sebebim, bakış açım onun e, hayattaki sormuş olduğum suallerle ilgili yaklaşımı. Şirleşin ki, Mən bir iş elanı verirəm, şirkət sahibiyəm. Yanıma 2 nəfər gəlib və hər ikisində bilik və bacardığı eyni e, səviyyədədirsə, sözsüz ki mən onlardan artıq baxacam. Birinin bakalavr dərəcəsi, birinin magistr dərəcəsi varsa, magistr dərəcəsində e, magistr dərəcəsini bitirəm, mənim üçün daha önəmli olacaq. Çünki o 1 üst levela artıq keçib, 1 üst səviyyəyə keçibdir və Onundan ben daha çok faydalanabilirim, neyin ki bakaların tersini bitiremem. Geçen bir iş görüşmesi yapıyorum, arkadaş kırmızı diploma diyorsunuz, kırmızı diplomayı almış, ne önemi var? Diyor ki ben kırmızı diplomalıyım, ya benim için kriterlerimde ve verdiğim görevlerde ve ödevlerde çok etkili değil. Ancak biz e, hazırda etrafımızda olan insanlarda da baxanda görürük ki, Hali təhsil hem insanın dünya görüşünü değişir, hem etrafını değişir, hem ümmiyetçe cemiyette özünün e, hareketlerini, özünü tapmasına kimi, e, müəyyən müsbət müspet gətirib getirip çıkarabilir. Şimdi e, çok insan biliyorum aslında normalde üniversite bitiriyor. Üniversite bitirdikten sonra işte atıyorum uluslararası ilişkiler okumuş ama uluslararası ilişki okumuş ama hiçbir dünya ülkesinde olmamış, bunun bir tecrübesini edinmemiş. Əbəniyorsun e, ki, işlətmə oxumuş ama heç bir işlətmədə praktik bir yapmamış. Mənim üçün e, deyərdim ki, 2 fərqli insan tipi var. Bir qərar verən insan tipi, bir də məhsuldar insan tipi. Qərar verən insan tipi e, doğru qərar verməklə hökümlüdür və onun verdiyi qərarə görə onun e, şirkətində olan əməkdaşlar müəyyən bir istiqamətdə işləyərək daha çox məhsuldarlığa qatqıda buluna bilərlər. Yəni bir əməkdaşın ən bir əməkdaşın ə, məhsuldar olmağı, dirbaş olmağı onun heç də gələb müdür səviyyəsində olması demək deyil. Yəni bir insanın ə, müdür səviyyəsində, idarət səviyyəsində olması üçün onun dili, bacarığı və ə, verəcəyi qərarlar mütləqdir. Yəni qərar vermə heç də məhsuldarlıqla əlaqəli olan bir şey deyil. Tamamilə fərqli bir şeylərdir. Biri qərar verir, biri ona əməl edər və ikisinin birləşməsindən daha yaxşı bir nəticə əldə etmək olar. Okulun bitməsini bəkleməyin. Yavaş-yavaş iş həyatına atılın. Praktik həyata atılın. Teori ilə bərabər praktiki alırsanız, iş, okul bitdikdən sonra beləki böyük bir iş insanı olmaq üçün böyük fürsətləriniz olur. Oxumaq məsələsinə gəldik gəldikdə isə. Əgər bir tələbənin maddi ehtiyacı yoxdursa, e, o zaman mən təklif edərdim ki, o ilk 2 kursda, 1-ci və 2-ci kursda qətiyyən iş həyatına atılmasın. Tamamilə dərslərinə fokuslansın, çünki 1-ci və 2-ci kursda hər hansı bir məqamında dərslərində boşluq yaranarsa, növbəti kurslarda özünü göstərəcək və bu boşluq gələcəkdə iş həyatında belə özünü göstərəcək. Universiteti bitirdiyim gün mənim arkadaşlarım bir yerdə Bir maaşla çalışırken benim artık şirketlerim, araçlarım, iş insanı olmuştu. Onun için mutlaka eğitim lazım. Ama eğitim olmazsa olmaz süreç değil. Mən düşünürəm ki əslində belə bir şey yoxdur. Çünki karyerada müəyyən bir məqama gəlirsə çatdı, artıq orada sənən diplom tələb olunur. Hətta belə bir misal çəkim. Hazırda siz dövlət məsələlərinin hər hansı bir orqanında, eee, vakansiyaya uyğun müraciət etdikdə Orda sistem mütləq şəkildə diplom tələb olunur. Bəzən olur ki, biz bunu özəl müəssəələrdə də görə bilirik. Siz ilk dəfə e, vakansiyaya müraciət edəndə və müsahibəyə getdikdə sizdən tələb olunan e, sizin ixtisasınızdır. Daha sonra sizin bilifə bacarıqlarınız soruşulur ki, e, siz vakansiyaya uyğun olub-olmadığınızı e, ona qarşı tərəfə bildirəsiniz. Məsələn, mən sizə söyləyim, e, Ali Baba-nın qurucusu Ne yaptı? KFC'ye girdi. 25 tane insandan bir tanesi bilirsiniz. KFC'ye kabul edilemedi ama bugün dünyanın en büyük zenginlerden bir tanesi. Yani mütercim tercümanlıkla ilgili birçok işte eğitim operasyonlarıyla ilgili de sıkıntılar çekti. Üniversitede de kaç üniversite kabul edilmedi. İş hayatından başka Ama ne oldu? Muhteşem bir iş insanı oldu. Ali təhsil mütləq değil diyen insanlar bazen bizə, eee, xarici tanınmış simalara misal göstərdilər, Markus Zuckerberg kimi, eee, və yoxda ki, Dell kimi, Michael Dell kimi insanlar misal göstərərəm, Am amma biz burada bir nüansa, eee, toxunmaq istəyirik ki, yəni bu insanlar fikirləşin ki, Harvard Universitetinə və yoxda Texas Universitetinə qəbul olmuş insanlardır. Yəni bu insanlar onsuz da bilikli və savadlı insanlardır. Və onların ali təhsildən imtina etməsinə səbəb oldu odur ki, E, ...işleri büyüdükleri için, daha çok pul kazandıkları için ve... E, ...bunun alet telsil almağın işlerine mani oldukları için... üniversite terk edildiler. Okuyan çocuğa deriz, aa helal olsun, bak ne güzel okuyor, dersleri mükemmel... ...hepsine takdir getiriyor işte, kırmızı diploma alacak işte... ...ama öyle çocuk vardır ki hiç ders çalışmıyordur, haylazdır... ...ama sabaha bakalım. Yani mühim olan o güne bakmamak lazım. 3 yıl sonra, beş yıl sonra, 10 yıl sonra... Bir bakıyorsun ki o haylaz olan insanlar, ders çalışmayan insanlar, dersle əlaqəsi olmayan insanlar nə qazanıyor? Hangi araca biniyor? Nərdə oturuyor? Hangi işletmelere sahip? Kaç işi çalıştırıyor? O digər arkadaşlar. Bu məndəcə sadəcə miftdən ibarətdir. Yəni söz olaraq qulaqdan qulağa deyilir. Hazırda mənim qarşımda elə bir müdir çıxmıyıbdı ki, onun ali təhsili olmasın, amma onun ali təhsilli əməkdaşları olsun. Biz hazırda ə, bəlkə də yüzdən artıq şirkətlə əməkdaşlıq edirik. Hər birində şirkət rəhbəri, hətta ə, həmin şirkətdə işləyən müəyyən posisiyalarda olsun insanların hamısının ali təhsili var. İxtisas fərqli ola bilər, amma ali təhsili var. O da var, hayatımızda var. Yəni məsələ problemli işletmələri satın alma istəyi ihtiyacı üçün gittiğim mişletmələrdə ordakı ben bakıyorum bir çox iş insanı heç universitetə oxunmamış. Babasından, çevresindən Gelen imkanlarla beraber güzel işler yapmış. Okula da belki vakti olmamış, belki o bulunduğu alanda iç universitet olmamış. Sıralama aynen demək istəyirəm. Ali təhsil bitirdikdə sizin bir diplomunuz olur. Sizin bir ixtisasınız, bir peşəniz olur. Ali təhsili bitirdikdə sizin ətrafınızda qrup yoldaşlarınız, müəllimləriniz kimi geniş bir çevrəniz olur. Ali təhsili bitirdikdə siz artıq həyatın müəyyən addımları var ki, onu atmış olursunuz. Bu hər bir kursda 1-ci kursda fərqli, 2-də fərqli, 3-də fərqli, 4-də fərqlidir. Yəni ali təhsilin müsbət yanlarını saymaqla bitirmək olmur. Və siz ali təhsili bitirdikdən sonra artıq məsələn, təhsil almayan bir əməkdaşınızla, bir yoldaşınızla istər istəməz arada danışıq fərqini, ünsiyyət fərqini və yoxdur ki çevre farkını görebilirsiniz yani e, bu nüanslardan başka sayılabilecek o kadar müsbət yanları var ki. Özgüveni varsa bir insanın üniversite mezun olup olmaması bence hiç önemi yok. Yani ben kendimi yetiştirebilmişsem, üniversite hiç gitmemiş olmamasına rağmen ben kendimde problem problem görmem, kendimden eminsem yani biraz iş insanının yani kendini aşması lazım. Bəs siz bir-birinə tərs baxan bu iki fikirdən hansının lehinəsiz? Tam borcsuz bu sözləri siz deyirsiniz, qəbul <laughs> olun. Baş şeydir, insan nədir yaradılmış? Əl olduğuqundan daha yaxşı olacaq. Məncə bu absürtdür. Hər şey yoxdur deyirlər, insanların paraleli olacaq.